Novruz bayramı ilə əlaqədar olaraq hər il ənənəvi olaraq təşkil edilən Kənddən Şəhərə Novruz yarmarkası bu ildə alıcıların ən çox üz tutduğu bazarlardan biridir. Yarmarka bu dəfə də paytaxtın Nərimanov rayonu Fətəlixan Xoyski küçəsində metronun Gənclik stansiyasının çıxışında açılıb. Kənddən Şəhərə Novruz yarmarkasına 20-dən artıq regiondan 55-dən çox fermer qatılıb. Fermerlər 150-dən artıq çeşiddə kənd təsərrüfatı və qida məhsullarının satışını həyata keçirirlər. Yarmarkanın təşkilində əsas məqsəd bayram günlərində vətəndaşların kənd məhsullarına artan tələbatlarını yerli və sağlam məhsullarla təmin etmək və fermer təsərrüfatları üçün alternativ satış kanalı yaratmaqdır. Xüsusilə Novruz bayramına əlaqədar olduğu üçün quru meyvələrdə aktivlik müşahidə olunur onların satışında. Bunun səbəbi nədir? Qiymətlərlə bağlıdır əlbəttə ki. Çünki biz yarmarkamızda fermerlərə yeri, piştaxtaları və eyni zamanda tərəziləri ödənişsiz olaraq təklif etdiyimiz üçün onlara tövsiyə xarakterli qiymətlər göstərilir, müəyyənləşdirilir və fermerlərimiz də ödənişsiz şəkildə yerlə təmin olunduqları üçün daha uyğun, daha münasib qiymətə bayram belə deyək, naz nemətlərini alıcılara təqdim edə bilir. Burada hər qiymətə, hər çeşiddə məhsul tapmaq mümkündür. Bayram günlərində ən çox istifadə olunan çərəzlərdir ki, onların qiyməti digər bazarlara nisbətən daha münasibdir. Püstə 22-23, pişmiş 7 manatdan başlayır. Qoz ləpəsi 12 manatdan, ərik 6 manat, 7 manat. Hansı rayondan qatılırsınız yarmarkaya? İsmail rayonu. Nələr gətirmisiniz, məhsullarınız nələrdir, qiymətlər neçədir? Turşulardır, mürəbbələrdir, bəkməzlərdir, sonra sirkədir, pip yarpağıdır məşhur. Milli bayram süfrəmizin əsas neməti olan şah plovun hazırlanmasında istifadə olunan düyünün qiyməti 1-5 manat arasında dəyişir. Bundan başqa pomidor xiyarın qiyməti 2 manatdan başlayır. Sümüklü dana ətinin kilosu isə 14 manatdır. Məhsullarımız yumurtadır və kənd toyuğu, kənd çolpasıdır. Qiymətlər neçədir? Qiymətlər kənd toyuğu 12 manat, 10 manat aralıq dəyişir. Çolpa isə 9-10 manat, 11 manat belə dəyişir. Yumurta isə belə deyim 33-35 qəpik aralığı dəyişir. Qiymətlərin bazarlar və marketlərlə müqayisədə ucuz olması burada alıcılıq qabiliyyətinin yüksək olmasına zəmin yaradıb. Onlar aldıqları məhsullardan yaradılan şəraitdən razı olduqlarını bildirirlər. Bazarla arası necədir qiymətləri? Bazarı bilmirəm, elə birinci dəfə bura gəlmişəm. Yəqin ki, yaxşı olar. Gəldim, qoz aldım, qabıqlı qoz. Kilosu 10 manat idi. Satışa çıxarılan məhsulların keyfiyyətinə nəzarət etmək məqsədi ilə yarmarkada hər gün Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin səyyar qida laboratoriyası fəaliyyət göstərir. Vətəndaşlar yarmarkada satışa çıxarılan hər hansı məhsulun keyfiyyət göstəricilərini öyrənmək üçün laboratoriyanın xidmətlərindən də faydalana bilərlər. Qeyd edək ki, Kənddən Şəhərə Novruz yarmarkası martın 19-na dək davam edəcək. Gülnar Elqarqızı, Zaur Həşimov, Telesəhər.